Salam gündəmin xüsusi buraxılışı efirdədir. Bugün dost və qardaş ölkə Pakistanla əlaqələrimizi müzakirə edəcəyik. Azərbaycan və Pakistan arasında öz qloballığı və regional məsələlərin oxşarlığı ilə xarakterizə edilən uzunmüddətli əlaqələr mövcuddur. Vətən müharibəsindən sonra hərbi, iqtisadi və siyasi münasibətlər artıq yeni mərhələyə daxil olub. Bütün bu məsələləri studiyamızın qonağı, Pakistanın Azərbaycandakı səlahiyyətli səfiri Bilal Hayə ilə müzakirə edəcəyik. So, Mr. Ambassador, welcome to our studio. Cənab səfir, studiyamıza xoş gəlmişsiniz. Sizi görmək çox xoşdur. Dəvətimizi qəbul etdiyiniz üçün minnətdarıq. Etiraz etmişsinizsə, suallarıma keçmək istərdim. Son il üçün Pakistan-Azərbaycan əlaqələrini necə qiymətləndirirsiniz? İki ölkə arasındakı yaxın münasibətlər haqqında əsas olaraq nələri qeyd etmək mümkündür? Xüsusilə də müharibədən sonrakı dövr üçün. Dəvətiniz üçün minnətdaram. Azərbaycan izləyiciləri qarşısında çıxış etməkdən məmnunam. Pakistan və Azərbaycan qardaş ölkədir. Möhtəşəm münasibətlərimiz var və bu əlaqələr qədim tarixə söykənir. Sıx diplomatik və siyasi əlaqələrimiz mövcuddur. Həmçinin hər iki ölkənin xalqlarını birləşdirən dəyərlər var. Son bir il haqqında danışası olsaq, qeyd etməliyəm ki, bu ilin sentyabrında Azərbaycandakı missiyamın bir ili tamam olur. Ötən bir ildə də burada bir çox tarixi hadisələr baş verdi. Böyük əhəmiyyətə malik olan İkinci Qarabağ müharibəsi başlandı. Nəticədə Azərbaycanın möhtəşəm qələbəsinin şahidi oldu. Uzun müddətdir işğal altında olan ərazilərinizi azad etdiniz. Bu yerləri heç zaman görməyən Azərbaycan gəncliyinin artıq azad edilən torpaqlara azad səfər etmək şansı yaranıb. Torpaqların işğaldan azad edilməsi möhtəşəm tarixi hadisədir. Çox şadam ki, bunun şahidi ola bildim. Pakistan, Azərbaycanı bu məsələdə həm siyasi, həm də mənəvi cəhətdən tam dəstəkləyir. Artıq münasibətlərimizin növbəti mərhələsinə qədəm qoyuruq. Sülh dövründə də Azərbaycan və Pakistan münasibətlərinin hər tərəfli inkişafı davam edir. Different domains, and we will talk about that in a while. Yes. So, Mr. Ambassador, also Pakistan is relatively far from our region. Cənab səfir, Pakistan regional cəhətdən nisbətən uzaq məsafədə yerləşsə də qeyd etdiyiniz kimi siyasi və mənəvi müstəvidə hər zaman Azərbaycanı dəstəkləyib. Artıq 40 ildən uzun bir zamandır ki, ölkələrimiz arasında əlaqələr daim inkişaf edir. Xüsusilə də müharibədən sonrakı dövr üçün. Son illərdə bu münasibətlər hərbi əməkdaşlığa da gətirib çıxarıb. Sizcə bu tip dostluq münasibətləri üzərindən hərbi əməkdaşlıq ölkələrimizin təhlükəsizliyi üçün nə dərəcədə vacibdir? Is important for the security of both countries. You see, military cooperation is important because defense sector is very important. Bilirsiniz, hərbi əməkdaşlıq çox vacibdir. Çünki müdafiə sənayesi ölkənin siyasi və beynəlxalq mövqeyində böyük əhəmiyyət kəsb edir. Azərbaycan torpaqları işğal altında olub, qonşu ölkə ilə bir sıra çətinliklər yaşayır. Pakistan da özünün qonşu ölkəsi ilə problemlə üzləşir. Kəşmirlə bağlı münaqişə uzun müddətdir davam edir. Beləliklə, eyni növ çətinliklərlə qarşı-qarşıyayıq. Eyni zamanda terrorizm də bura daxildir. Bu faktorlar Pakistan və Azərbaycanı daha da yaxınlaşdırır və müdafiə sahəsində əməkdaşlığı gücləndirir. Hərbi əməkdaşlıq bu münasibətlərin önəmli hissəsini təşkil edir. Son aylarda bu əlaqələr daha da gücləndi. Hər iki ordunun birlikdə hərbi təlimləri təşkil olunur. Bütün bunlar onu göstərir ki, hər iki ölkə sahib olduqları hərbi texnologiyaları, döyüş texnikalarını uzunmüddətli əməkdaşlıq üçün paylaşmaq niyyətindədir. Combat preparedness with each other, which will help both countries in the long run. Yes. Mr. Ambassador, I would like to talk about now about the trade. Cənab səfir, indi isə bir qədər ticarət haqqında danışmaq istərdim. Pakistan iqtisadi cəhətdən də son bir neçə ildə kəskin inkişaf edib. Xüsusilə də Çinlə olan ticarət dövriyyəsində artım müşahidə edilir. Azərbaycanla da ticari münasibətlər ilbəil güclənir. Sizcə ticari və iqtisadi əlaqələrin inkişafı üçün hansı addımlar atılmalıdır? İki ölkə arasında hansı sahələrdə əməkdaşlıq daha faydalı olar? Azerbaijan and Pakistan, and in what areas would cooperations between these two countries be more efficient? Yes, and it is a priority area for me as well to focus on increasing our bilateral trade and investment.
Bəli, bu mənim üçün də prioritet sahələrdən biridir. Qarşılıqlı investisiyaların artırılması diqqət mərkəzindədir. Sizin də qeyd etdiyiniz kimi, bizim siyasi, diplomatik və hərbi münasibətlərimiz çox sıxdır. İqtisadi, eyni zamanda ticari əlaqələrimizin artırılması üçün də şərait var. Bunun üçün Bakıda Pakistan və Azərbaycan İqtisadi Əməkdaşlıq Palatası yaradılıb. Əsas məqsəd hər iki ölkənin iş adamlarını bir araya gətirmək və qarşılıqlı iqtisadi imkanlardan faydalanmaqdır. Bu, Pakistanın baş naziri İmran Xan üçün prioritetdir. Azərbaycan Prezidenti İlham Əliyev də iqtisadi münasibətlərin inkişafında maraqlıdır. Fərqli sektorlarda böyük potensialımız var. Məsələn, Azərbaycan neft və qaz ehtiyatı ilə zəngindir. Bu məhsullar Pakistana ixrac edilə bilər. Pakistan böyük enerji bazarıdır. Yüksək keyfiyyətli kənd təsərrüfatı mallarınız var. Pomidorlarınız dünyanın bir çox ölkəsinə ixrac edilir. Pakistan da öz məhsullarını təklif edə bilər. Məsələn, düyü. Düyü Azərbaycanda çox sevilən məhsuldur. Tibbi avadanlıqlar kimi bir çox məhsullar da Azərbaycana ixrac oluna bilər. Bu, geyim məhsulları da ola bilər. Bu sahədə Pakistan böyük potensiala malikdir. İqtisadi münasibətlərimizi inkişaf etdirmək üçün bu sahələrə diqqət etmək olar. Eyni zamanda təhsil və səhiyyədə də əməkdaşlığımızı artıra bilərik. Mr. Ambassador, we are witnessing cultural similarities between Pakistan and Azerbaijanian people. Cənab səfir, mədəni cəhətdən Azərbaycan və Pakistan xalqlarının bənzərliyinə şahid oluruq. Bu bənzərlik iki dövlət arasındakı münasibətlərdə də özünü büruzə verir. İki zəngin mədəniyyətə sahib ölkə vətəndaşlarının turizm məqsədli səfərləri sizcə artırılmalıdırmı? Və bunun üçün nə kimi addımlar atılmalıdır? It's very important, I think, tourism and people-to-people context, the traveling between the two peoples is a very important factor. Bu çox vacibdir. Ölkələrin yaxınlaşması baxımından turizm və insanların qarşılıqlı səfərləri böyük əhəmiyyət kəsb edir. Nəzərinizə çatdırmaq istəyirəm ki, pandemiyadan öncə 45 min Pakistan vətəndaşı Azərbaycana turizm məqsədli səfərləridir. Pandemiyanın səngidiyi dövrdə bu rəqəmlərdə artıma şahid oluruq. Turizmin inkişaf etdirilməsi üçün iki ölkə arasında birbaşa uçuşların təşkilinə çalışırıq. Qısa zamanda uçuşlar həyata keçirmək mümkünləşəcək. Bu da insanların qarşılıqlı səfərlərini asanlaşdıracaq. Pakistan əhalisi səyahət etməyi xoşlayır və Azərbaycan onların sevimli ölkələrindən biridir. Əsas məqsədlərimdən biri Pakistanın gözəlliklərini, şimal bölgələrindəki dağları, təbiəti, gözəl göllərini insanlara çatdırmaqdır. Azərbaycan vətəndaşları Pakistana səfər edib, ölkəmizin gözəlliklərini görməlidir. Bunun üçün yerli universitetlərin birində Pakistan Mədəni Mərkəzini yaratdıq. Orada Pakistanın zəngin mədəni irsi haqqında materiallar var. Bütün bunlar Azərbaycan xalqına onların ölkəmizə səfəri zamanı hansı gözəlliklərlə üzləşəcəyini göstərmək üçündür. Cənab səfir, Pakistan kimi Azərbaycan da hər zaman Kəşmir məsələsində dost ölkəni dəstəkləyir. Təəssüf ki, hələ də Kəşmir məsələsində yekun bir çıxış yolu tapılmayıb. Necə düşünürsünüz, bu münaqişənin həll yolu nə ola bilər? BMT-nin bölgədə sabitliyi bərqərar etməsi üçün hansı mövqeyi tutması məqsədə uyğundur? Very important and first of all let me thank again to the government and people of Azerbaijan. Vacib məsələdir. İlk növbədə Azərbaycan dövlətinə və xalqına Pakistanı bu məsələdə dəstəklədikləri üçün təşəkkür edirəm. Münaqişə ilə bağlı BMT-nin 11 qətnaməsi mövcuddur. Bu qətnamələrdə deyilir ki, Kəşmir məsələsi yerli xalqın istəyinə uyğun həll edilməlidir. Bu, ədalətli mövqedir. Pakistan bütün beynəlxalq ictimaiyyəti və Hindistanı bu qətnamələrə hörmətlə yanaşmağa çağırır. Hindistan bu qətnamələrlə razılaşıb. Qərarlara əsasən, münaqişədə 3 tərəf göstərilir. Pakistan, Hindistan və Kəşmir xalqı. Son qərar Kəşmir xalqının istəyinə uyğun veriləcək. Referendum keçirildikdən sonra BMT-nin təyin etdiyi qaydalara əsasən, onlar Hindistan və ya Pakistanın tərkibinə keçməklə bağlı qərar verəcəklər. Pakistan münaqişənin yalnız bir həllini görür. O da BMT Təhlükəsizlik Şurasının Kəşmir xalqının iradəsinə uyğun qəbul etdiyi qətnamələrin icrasıdır. With the full support of the people of Kashmir. Yes, and my last question will be about Sonuncu sualım Əfqanistanla bağlı olacaq. Əfqanistanda baş verənlər haqqında da fikirlərinizi öyrənmək istərdim. Pakistan və Əfqanistan arasındakı gələcək əlaqələri necə görürsünüz? See, Afghanistan is Pakistan's neighbor.
Əfqanistan Pakistanın qonşu ölkəsidir. Belə bir deyim var, dostlarını dəyişə bilərsən, amma qonşularını əsla. Əfqanistanla 600 kilometr uzunluğunda sərhədimiz var. Eyni regionda yaşayırıq. Anlayırıq ki, vəziyyət narahat edicidir və Əfqanistanda hazırda qarışıqlıqdır. Beynəlxalq ictimaiyyətlə birlikdə vəziyyəti müşahidə edirik. İstənilən halda Əfqanistanda mövcud olan hazırki reallıqları qəbul etməliyik. Anlayırıq ki, beynəlxalq ictimaiyyətin köməyinə ehtiyacı olan Əfqanistan xalqı yalnız qoyub, ölkəmizə girişləri qadağan etmək zamanı deyil. Qonşu ölkə kimi Pakistan, Əfqanistan xalqına humanitar yardımlar etməyə davam edir. Beynəlxalq ictimaiyyət kimi biz də Kabildə bütün Əfqan xalqının maraqlarına uyğun hüquqi hakimiyyətin formalaşmasını istəyirik. Etnik azlıqların və qadın hüquqlarının qorunduğunu görmək istəyirik. Əgər bu baş verərsə, həmin hökumətlə regiondakı digər ölkələr kimi uzunmüddətli, yaxın əlaqələr quracağıq. Bunun üçün regionun lider dövlətləri ilə təmasdayıq. Xüsusilə də qardaş Azərbaycanı da baş verənlərlə bağlı xəbərdar edəcəyik. Yes. So that was my last question, Mr. Ambassador. Bu mənim sonuncu sualım idi, cənab səfir. İştirakınız üçün təşəkkür edirəm. Sizdən müsahibə almaq çox xoş oldu. Ətraflı cavablarınız üçün minnətdarım. Bəli, gündəmin xüsusi buraxılışının sonuna gəldik. Studiyamızın qonağı Pakistanın Azərbaycandakı səlahiyyətli səfiri Bilal Hayi idi. Ölkələrimiz arasındakı münasibətlər daim inkişaf edir və bu münasibətlərin gələcəkdə daha da möhkəmlənəcəyinə əminik. İki tərəfli əlaqələrimizin şaxələnməsi siyasi arenada da gücümüzün artımına gətirib çıxardacaq. Ayır 24-lə qalın, sağ olun.